Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Millet vəkili Fazil Mustafa'ya karşı terror işində yeni detallar ortaya çıxıb. Oxu24.com'un haberine göre məlum olub ki, Dövlət Təhlükəsizlik Xidməti tərəfindən saxlanılar arasında İranda gizlənərək deputat Fazil Mustafa'ya onun terrorla öldürəcəkləri barədə təhdid ünvanlanmış Hüseynov Hüseyn Ramiz oğlunun qardaşı Hüseynov Həsən Ramiz oğlu da var. Belə ki, Həsən Hüseynov Tural Məmmədova İran xüsusi xidmət orqanlarının tapşırıqlarının icrası müqabilində pul vəsaitlərinin göndərilməsini təşkil edib. Məlum olub ki, Həsən Hüseynov terrorçuluğa cəhd və dövlətə xəyanət əməllərinə görə İranda gizlənən İskəndər Hüseynovun qardaşı oğludur.